dostlarım, həmkarlarım. Bizim vəzifəmiz uşaqları qorumaq və onların təhlükəsizliyini təmin eləməkdir. Onlara möcüzələr, ümidlər və gözəl yuxular bəxş eləməkdir. Sizi bura çox ciddi bir məsələyə görə çağırmışam. Uşaqlar təhlükə altındadır. Bunun nə demək olduğunu başa düşürsünüz? O yeni bir gözətçi seçib. Nə? Axı niyə? Görünür, iş çox ciddidir. Mənim gecə vahimələrim döyüşə hazırdırlar. Bəs sənin keşikçilərin? Bobbi dəstədə ən cəsur və qoçaq kirpidir. Dayan. Nəhəng meyvə mənimdir. Onu heç kim və heç nə qorxuda bilməz. Amma bir gün o gözünü açır və heç nəyi xatırlamır. Mən haradayam? Yaddaşını bərpa edib, ailəsini tapmaq o qədər də asan deyil. Bura meyvə qabıq təpəsi deyil. Bura kirpi vadisidir. Kirpi Bobbi, yenidən doğma evinə qayıda biləcəkmi? Kirpilər cizgi filmi.